Allah'ın her insana ilhamı vicdan. Vicdan her insana güzel davranışı ve düşünceni söyleyen, bir insanın sağlam muhakeme etmesini, doğrunu ve yanlışı birbirinden fərqləndirebilmesini təmin edən mənəvi xüsusiyyətdir. Vicdanın vacib bir xüsusiyyəti bütün insanlarda ortaq olmasıdır. Yəni bir insanın vicdanına göre doğru olan şey, eyni şərtlər daxilində digər insanların vicdanlarına da aid edilir. Vicdanlar heç bir zaman toqquşmur. Bunun səbəbi isə vicdanın mənbəyidir. Vicdan Allahın ilhamıdır. Allah hər insana vicdanı vasitəsilə onun razı olacağı ən doğru və ən gözəl davranışları bildirir. Vicdanın Allahın ilhamı olduğu Qur'an-ı Kerim'in Şems surəsində belə bildirilir. Qovulmuş şeytandan Allaha sığınıram. And olsun nəfsə və onu yaradana, ona biçim verənə, sonra da ona günahlarını və pis əməllərdən çəkinməsini, xeyir və şəri öyrədənə ki, nəfsini günahlardan təmizləyən mütləq necat tapacaqdır. Onu günaha batıransa, əlbəttə ziyana uğrayacaqdır. Şems surəsi 7-10. Yuxarıdakı ayələrdə Allah nəfsə fücuru və eyni zamanda ondan çəkinməyi ilham etdiyini bildirir. İnsanı pisliklərdən çəkindirən və doğru yola yönəldən də elə vicdanıdır. Vicdanın ən əsas xüsusiyyətlərindən biri isə insanın öz-özünə doğru yol tapmasına kömək etməsidir. Vicdan kimsə göstərməsə də insana doğru yolu göstərəcək. Ancaq əsas odur ki, insan vicdanına müraciət etsin, onun nə dediyini dinləsin və əskiksiz şəkildə onun söylədiklərini yerinə yetirsin. Ona görə vicdanın səsini dinləmək, din əxlaqını yaşamağın ən əsas ünsürüdür deyə bilərik. Hər şeydən əvvəl bunu unutmamaq lazımdır. Hər insan şuur sahibi olduğu andan etibarən, uca Allahın ona ilham etdiyi vicdanının söylədiklərinə görə məsuliyyət daşıyır. Ətrafındakı hadisələri dərk etməyə başlayan, mühakimə qabiliyyəti qazanan hər insan artıq vicdanının səsini eşidəcək. Nəfsi ilə vicdanını fərqləndirəcək qabiliyyətə və vicdanının dediyinə əməl edəcək iradəyə malik olacaq. Artıq bundan sonra qarşılaşdığı hadisələrlə bağlı seçdiyi yoldan hesab günü mühakimə olunacaq. Vicdanını dinləyirsə, Allahın sonsuz cənnətinə layiq görüləcək. Nəfsinin dediyinə əməl edirsə, qapıları kilidlənmiş sonsuz bir ateşlə qarşılaşacaq.